Qış təlimində iştirak edən əlahiyyət ümumi qoşun ordunun hərbi qulluqçuları antiterror əməliyyatları zamanı binalarda yaxın məsafədə döyüş elementlərini yerinə yetirirlər. Hava desantı qruplarımız paraşütlərlə təyin olunmuş təlim rayonuna endirilir. Çətin qış şərtlərində zirehli texnikaların ekipajları, döyüş əməliyyatları zamanı tankların və piyadaların döyüş maşınlarının tətbiqi ilə müxtəlif manevrlər və atışlar həyata keçirirlər. Hücum və yerdəyişmə edən qoşunlarımızın maniyyəsiz hərəkəti mühəndis bölmələri tərəfindən təmin edilir.